Çimərlik mövsümünün iyun ayının 15-də açılacağına qərar verilsə də, hava şəraitinin tez istiləşməsi ilə əlaqədar İdeya İctimai Çimərliyi müvafiq qayda və normalara uyğun şəkildə təmizlənərək sakinlərin istifadəsinə verilib. Qeyd edək ki, Bakı Şəhər İcra Hakimiyyətinin tapşırığı artıq digər çimərliklərdə də hazırlıq və təmizlik proseslərinə start verilib. İdeya İctimai Birliyinin təşəbbüsü ilə yaradılmış ictimai çimərliklər tam hazırlıq vəziyyətinə gətirilərək artıq ölkə sakinlərinin istifadəsinə təqdim edilmişdir. Çimərlik ərazisində soyunub geyinmə kabinaları, sanitar qovşaqları, çətirlər və söhbətgahlar tam təmir edilmişdir. Çimərlik ərazisində hər 50 metrdən bir tullantı qutuları qoyulmuşdur ki, bu da tullantıların vaxtında yığışdırılması və atılmasına öz təsirini göstərmişdir. Bakı Şəhər İcra Hakimiyyətinin əməkdaşları havanın birdən istiləşməsi və müşahidələrimiz nəticəsində gücləndirilmiş iş rejiminə keçmiş və hal-hazırda çimərliyə üz tutan insanların xidmətini təşkil etməkdədir. Təmizliklə bağlı 10-a yaxın əməkdaşımız gün ərzində təmizliyin aparılması üçün fasiləsiz olaraq xidmətini təşkil edir. İctimai çimərliyin digər çimərliklərdən fərqi ondan ibarətdir ki, ictimai çimərliyə üz tutan vətəndaşlar heç bir ödəniş etmədən yaradılmış şəraitdən tam istifadə edərək çimərlikləri sərbəst şəkildə tərk edə bilər. Mən ilk öncə İdeya İctimai Birliyinə öz təşəkkürümü bildirirəm ki, bu cür şərait yaradıb insanlar üçün, cəmiyyət üçün. Hamı gəlib gözəl istirahat edir. Necə ki, mən özüm istirahat edirəm. Təmizlik falan çox gözəldir, çox hamısı səviyyəli şəkildə, səliqəli şəkildə, çox qane edir.